Salam, mən Galaxy.ai saytının eksperti Hüseyin. Bugün sizi Sharp'ın ekonom yığcam modeli olan K425Y modeli ilə tanış edəcəyəm. Bu model 3-4 nəfərdən ibarət olan ailələr üçün çox əlverişlidir. Model həm də çox gözəl gümüşü dizayna malikdir. Soyuducunun daxilindəki təravət kamerası 3 ədəd rəf, meyvə tərəvəz zonası, qapıdakı əlavə konteynerlər işimizi daha da komfortlu edir. Sharp'ın Nano Deodorizer funksiyası havanı filtr edərək buradakı pis qoxunu aradan qaldırır. LED ışıqlandırılmanın sayəsində isə biz həm enerjiyə daha çox qənaət edib və daha uzun müddət lampalardan yararlana bilərik. Avtovoltaj isə bizə heç bir əlavə cihaz qoşmadan soyuducunu şəbəkəyə tam rahatlıqla qoşmağa imkan yaradır. Soyuducu 160 voltdan 288 volta qədər gərginliyə tab gətirir. Bu modelin üzərində uşaqların müdaxiləsinin qarşısını almaq üçün açar quraşdırılmışdır. Bu da soyuducunu daha da təhlükəsiz edir. Fikrimcə, qiymət və funksionallığın kombinasiyasını yaradan bu soyuducu sizin üçün ən münasib seçimdir. Onu da bizim Galaxy.az saytdan sifariş edə bilərsiniz.